Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Dikkatiniz için teşekkürler. Hal-hazırda media komandası Xətər rayon icra hakimiyyətinin qarşısındadır. Vətəndaş Gönçə xanımın müraciəti var. Bizə dəfələrlə bu məsələ çözülmür. Bu problemlər nədən ibarətdir? Hər halda yəni dövlət qurumlarda bilir. Gönçə xanım Səmədovanın evi 2005-ci ildən. 2005-ci ildən tam qəzalı vəziyyətdədir. Bu problemlə bağlı dəfələrlə Gönçə xanım dövlət qurumlarına məlumat verib. Hətta Fövqəladə Hallar Nazirliyinin rəsm məktubu var. Evin qəzalı olduğunun təsdiqi məktubu da var. Əfsuslar olsun ki, Xətai İqra hakimiyyətinin başçısının qəbuluna düşmək mümkündür. Bu məsələ ilə bağlı bu məsələni araşdırmaq məqsədi üçün icra hakimiyyətində olduq. Bir saatdan yuxarıda gözləyirik. Əfsuslar olsun ki, İcra hakimiyyətinin başçısı Rafiq Quliyev, nə mavinlər, nə hüquq şöbəsinin müdürü heç kim bizi qəbul etmədi. Bu barəsində də biz çəkilişimizi yekunlaşdıracaq. Efir vasitəsilə Azərbaycan ictimaiyyətinə çatdıracaq. İndi isə sözü veririk dəyərli izləyicilərimiz Gönçə xanıma. Gönçə xanımla hal-hazırda Xətai rayon icra hakimiyyətinin qarşısındayıq. Gönçə xanım da öz şikayətin, öz problemləri barədə qısa da olsa məlumat verəcək. Buyurun Gönçə xanım. Mən Səmədova Gönçə Hacıqarqızı 1977-ci ildən həmin yaşadığım 2944 mənzil 131-də qəzalı mənzildə yaşayıram. 2005-ci ildə mənzilim qəzalıdır. Xətai İcra Hakimiyyət tərəfindən akt tərtib olunub, Fövqəladə Hallar Nazirliyi tərəfindən. Xəstə uşaqlarım var, çünki o mənzildə sağlamlıqlarını itiriblər. Səmədova Natavan Heydər qızı, ikinci qrup əlildir. Asma bronxit xəstəliyini əziyyət çəkir. Bir körpə oğlu ilə 300 manata kirayədə yaşayır. Mən dəfələrlə gəlmişəm. 2014-cü ildə mayın 10-da Ulu Öndərin, Ümummilli Liderin doğum günündə Cənab Prezident İlham Əliyevlə Mehriban xanımla görüşmüşəm. Şəkil çəkdirmişəm. Həmin Prezidentin imzaladığı məktubu da, şəkilləri də gizlətmişlər. Bu günə kimi 20 ildən artıqdır Rafiq Quliyev bu icra başçısı işləyir. İndi də 3 ildir ki Xətai rayon icra başçısı işləyir. Ondan əvvəllərsə Mavin işləyirdi. Keçmiş icra başçısı Razim Məmmədov 5 rayonun kuratorudur. Prezident administrasiyasında əyləşir. Rafiq Quliyevin sağ əlidir. Ona görə də Rafiq Quliyev heç kəsi saymır, nə qəbul etmir. Neçə dəfələrlə gəlmişəm, bütün güc strukturlarına müraciət etmişəm. Mənim qızımın mənzillə təmin olunması barədə 92-ci ildən güzəşli mənzil növbəsi olduğuna görə məktub verməlidir dövlətin mənzil fonduna, Bakı Şəhər İcra Hakimiyyətinə. Yalandan dedi, veriləcək, veriləcək. Hətta baş prokuror Kamran Əliyevdən göstəriş oldu Xətai prokuroru Sərdar İmanova. Sərdar İmanov da zəng eləyəndə bildirdi ki, Rafiq Quliyev yerində yoxdur, güya tədbirdədir, ərazidə yoxdur. Məni qəbul eləyən Teymur Əzizov, Etibar Məmmədov yalandan dedilər ki, dedim mən bəs 2022-ci il martın, aprel ayının birindən Cənab Prezident İlham Əliyev fərman verib mənzillə növbəsinə dayananlar mənzillə təmin olsun, olmayanlar da mənzil növbəsinə. Mənə isə Teymur Əzizov bildirdi ki, hələ fərman qüvvəyə minməyib, prezidentin göstərişi sərəncamı qüvvəyə minməyib. 3 ay sonra hər dəfə bir yalan məlumat verirlər. Bu Xətai rayonunun prokuroru, polisi, icra başçısı əli birdilər, satırlar, talayırlar. Ancaq torpaqlar satılıb, ancaq obyekt yerləri, tükanlar qalıbdır. Zibilxanaların yanında tükan kimi arendiyə veribdir, satıbdır. Daha Xətai rayonunun altın üstünə çevirib bu adam. Öz bildiyindədir. Heç kəsə rəvac vermir, heç kəsi qəbul etmir, heç kəsi saymır. Öz bildiyindədir. Biz bilmirik, səsimizi Allaha çatdıraq, yoxsa prezidentə çatdıraq, Mehriban xanıma çatdıraq. Hətta Delfin MMC-də, mənim Delfin MMC adlı şirkətə 12 sot torpağımı satdılar. Notariusdan sənədim var. Dövlət rejestr xidmətindən, əmlak komitəsindən çıxarış almışam. Delfin MMC nə əvvəllərlə hazırda mülkiyyət kimi qeydiyyətə alınmamışdır. Sorğuya cavab almışam. Ancaq ki, bu adamlar gizlədir. Orada heç bir sənədi olmayanlara, Ülviyə, Məleykə, Amil, qaçqın gəlib, 3 yerdə evləri var, hərəsinə 300 min verdilər. Mənim 12 sot torpağımı götürdü, 1 manat da vermədi. Mənim xəstə uşağımdan yaşadığım yerdən məni təqib, təzyiq, təhdid altında qoydular.
Məni çölə atdılar, dedilər bu qadın yaxın gələrsə, bu qadını tutdurun. Oğlanlarının cibinə narkotik atdırın, evinə narkotik atdırın. Hətta Delfin EMC-nin tikdiyi indi Novostroyka. Yeni tikilmiş binadan da bir nəfər özünü atdı, öldürdü. Onu da Xətai prokuroru, Xətai polisi, Xətai icra hakimiyyəti bağladı. Bunların əli qana batıbdı. Bunlar qan batırırlar, qan bağlayırlar. Dövlətin bundan xəbəri yoxdur. Hətta ərazidə iki nəfər də, bir qadın, bir kişi də qazdan otağın içində məhv oldu, ölüb getdilər. Hamısını örtbasıl elədər. Mən dövlət orqanlarından, baş prokurorudan, mütəşəkkil cinayətkarlıqdan, dövlət təhlükəsizlik xidmətindən hamısından xahiş edirəm. Qara maskallar gəlsin, bu Xətai rayonunu yoxlasınlar. Əgər mən yalan danışıram, dövlətin qarşısında mən cinayətə cəlb olunum, yoxsa bu banda cinayətə cəlb olunsun. Mən bunu tələb edirəm. Ancaq bunu tələb edirəm. Çünki bunlar korrupsiya ilə məşğuldurlar. Satmaqla, talamaqla bu rayonu, dövlət başçısının xəbəri yoxdur, Mehriban xanımın xəbəri yoxdur. Mənim məktubumu gizlədilər, şəklimi gizlədilər, prezidentlə olan şəklimi. Bütün sənədlərimi, notarisin, 40 nömrəli notarisdan 2007-ci, 2008-ci ildən təsdiqlənib ki, uzun illər istifadəmdə olubdur. Torpaq sahəsi, həmin torpaq sahəsində xəstə asmatik qızımla, ikinci qrup əlil qızla yaşamışam. Ev tikmişəm, hasar çəkmişəm, 20 ağac çəkmişəm. Məni ancaq hədələməklə təqib, təzyiq, təhdid altında oradan bayra atıblar. Oğlanlarımı döydürüblər, vırdırıblar, başının qanın tökdürüblər, ekspertdən də sənədlərim var mənim. Bunlar hegemonluq eləyirlər. Ay dövlət başçısı, ay Mehriban xanım, ay baş prokuror Kamran Əliyev, ay DT xan sədri Əli Nağıyev, ay mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin rəisi Əbülfət Rızayev, ay baş polis idarəsinin rəisi, ay vilayət Eyvazov, daxili işlər naziri. Sizdən kömək istəyirəm. Bunları yerindən tərpədin. Bunlar yapışıblar, kleyot olublar, soldan tərpənmirlər. Heç kəsi də qəbul eləmirlər. Heç kəsi qəbul eləmirlər. Heç adam saymırlar. Kondisionerin altında, təxtitajlarında əyləşiblər. Vətəndaş olarsın heç kimdir. Heç kəsi də qəbul eləmirlər bunlar. Mən ancaq dövlət orqanlarından, prezidentdən, güz üstünlüklərindən kömək gözləyirəm. Yalandan məni alladı ki, məktub veriləcək. Bu dəfə gələndə Rafiq Quliyev mənə bildirdi. Verilmir, konkret verilmir. Konkret verilmir. Son cavabı mənə bu oldu ki, konkret verilmir. Səbəb nədir? Bunu araşdırın. Nə üçün verilməsin? Mən 92-ci ildən güzəşli mənzil növbəsinə dayanmışam. Xəstə uşağım kirayələrdə yaşayır. Bunun axırı aqibətimiz bizim nə olacaq? Bunlar prezidentin məktubunu gizlədir. Notarusun sənədini gizlədilər. Mən də deyirəm, qara maskallar gəlsin. Notarusu da yoxlasınlar. Arxivindədir. Prezidentin də məktubunu yoxlasınlar. Mən vermişəm 2014-cü ildə cənab prezidentə məktubu. Prezident də bildirib ki, mənə mən kömək edəcəm. Mehriban xanım bildirib, mən kömək edəcəm. Ancaq icra hakimiyyəti bir də prezident aparatında əyləşən Razim Məmmədov. Bunun arxa dayağıdır. Bu kök atıb, yoğunlayıb, qalınlaşıb, hegemonluq eləyir ancaq. Ancaq hegemonluq. Heç kəs də qəbul eləmir. Onun qohumu intiqam ancaq torpaqları satıb qutarıb, bircə obyekt yerləri qalıb, o da zivilxananın bir metrliyində dükan yeri satır. Mənim bildiyim bu ərazidə hələ 4-5 dənə dükan yerini elə mən bilirəm. Daha qalan Xətaidə qarış-qarış torpaqları satıbdır. Ata malı kimi satır, talayır. Buna bir də gözün üstə qaşın var deyən yoxdur. Çünki Razim Məmmədov keçmiş başçı 5 rayonun kuratoru oturub prezident administrasiyasında. Onun əli ilə əlbirdilər, cinayətkarlığa qoşulublar, əlbir olublar, ancaq satırlar, talayırlar. Ancaq talamaq. Xətainin altın üstünə çeviriblər bunlar. Bundan dövlət başçısının xəbəri yoxdur, hamısını gizlədirlər, Mehriban xanımdan xəbəri yoxdur. Nə bilirlər, onu da eləyirlər. Öz başınadılar. Dövlətin yerlərini hamısını satıb talayırlar. Bir qarış olsun yer saxlamırlar. Ancaq satmaq, pul qazanmaq. Fikirləri budur. Dəyərli izləyicilərimiz, bu gördüyünüz obyektlər biz bildiyimiz Qədər rayonunda demək fəaliyyət göstərir və bu obyektlər başqa-başqa adamların adına Rafiq Quliyev keçirdib. Bundan da əlavə Rafiq Quliyevə aid olan bəzi regionlarda demək ki, villaları mövcuddur. Sizə ölkə prezidenti İlham Əliyev sizi icra başçısı seçəndə hansı tapşırıqları verib? Söhbət ondan gedir ki, Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir.
Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər? Vətəndaşı, dövlət məmuru. Buna yol vermək olmaz. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Və hər bir icra başçısını mən vəzifəyə təyin edərkən, onu qəbul edərkən ona bir neçə əsas istiqaməti göstərirəm. İnkişaf, quruculuq, səmərəli iş, təvəzzükarlıq və insanlara xidmət. Hər birinə, burada oturan bütün icra başçıları ki, mən təyin eləmişim hamısını. Bəzi rayonlarda bir neçə dəfə dəyişmişəm. Dəyərli izləyicilərimiz, bu gördüyünüz ev Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq Quliyevə məxsusdur. Gəlin indi belə edək. Bu evlə 65 yaşlı ana Qonca xanım Səmədovanın evi ilə bir müqayisə eləyək. Bu ev görəsən hansı pullarla tikilib? Təbii ki, xalqın puludur. Xalqın puludur ki, çirkabli yollarla Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq Quliyev bu evi, nəinki bu ev, bu ev kimidən bundan da yüksək evlər, bəzi regionlarda da villa kimi özü üçün, demək, xalqın pulu ilə tikdirib. Buna hansı hüquqi qiyməti vermək olar? Cənab Prezident, bir jurnalist olaraq sizdən xahiş edirəm. Bu sujetdə Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq Quliyevin yaşayış mənzilinə nəzər yetirin və 65 yaşlı ana Qonca xanım Səmədovanın da yaşayış mənzilinə nəzər yetirin və hüquqi qiymət verməyinizi sizdən çox xahiş edirəm.